Azərbaycanda kişinin həyat yoldaşını xəyanət üstündə yaxalanmasının görüntüləri yayılıb. Oxu az xəbər verir ki, video sosial şəbəkədə paylaşılıb. Görüntülərdə kişinin evə girərək qadını yataqdan qaldırması, bu zaman evdə daha 2 yaşlı qadının olması əks olunub. Qadınlardan biri kişinin arvadının evi tərk etməsini tələb edib. Kişi isə arvadını məhkəməyə verəcəyini deyib.